Abidin bəy, necə siz nə var, necə çoxdan da görüşürük. Çox sağ ol, minnətdaram. Özü necə hiss edirsiniz? Şükür Allah, birinci növbədə təbrik edirəm sizi yeni kanalın açılışı münasibəti ilə. Mən həmişə olduğu kimi yalnız uğurlar arz edirəm. Daimi uğurlar. Çox sağ olun. İnsanlarımızın, vədəndaşlarımızın xoşuna gələn kanallardan biri olsun. Çalışacağıq, çalışacağıq. Əsas məqsədimiz cəmaata xəbər vermək. Bəli, yəni bu sırf xəbər kanalıdır, ixtisaslaşmış xəbər kanalıdır. Xidmət göstərmək. Bəli, bəli. Tamamilə bu olmadığımız müddətdə, görüşlərimiz olmadığı müddətdə bir sıra hadisələr baş verib. Mən elə o hadisələr barədə istəyirəm. Buyurun. Danışaq, həm də ki, vəziyyətlə yerdə də onları soruşaq. Buyurun. Bu birinci elə bu son zamanların ən səs-küylü faciəvi hadisəsi olan narkoloji dispanserinə bağlı soruşmaq istəyirəm. Bu məsələnin araşdırılması başa çatdı mı? Nə çıxdı ortalığa? Hansı tədbirlər görüldü? Və ümumiyyətlə, narkoloji dispanserin yerində nəsə tikilməli idi deyəsən? Cənab Prezidentin göstərişinə uyğun olaraq, bütün o dünyasını dəyişən xəstələrə hamısına lazımi köməkli göstərildi. İstər dəfninin təşkilində, istər maddi kömək hər birinə və çox ciddi nəzarət altında, nə lazım çolundu. Və biz binanı, o yanmış binanı tamamilə söktük. Yəni, Səhiyyə Nazirliyi tamamilə söktü, təmizlədi yerini. O ki, qaldı onun səbəbi Respublika Prokuraturası tərəfindən araşdırıldı. Orada hələn birinci günü bir nəfər qaçmışdır sağ qalanlardan. Onu tutub saxlayıblar ki, bu nə üçün qaçmalıdır və nəticədə belə çıxdı və bu barədə qəzetlərdə prokuraturanın məlumatı da yayıldı ki, bəs bu adam yandırıb, bilərəkdən yandırıb. İndi artıq o cəza çəkmə müəssisəsindədir, yəqin ki, nə vaxtsa məhkəmə olasıdır, öz cəzasını alasıdır. Ancaq o ki, qaldı orada nə olasıdır? O barədə hələlik, yəqin ki, bilirsiniz, cənab prezidentin o sərəncamında da göstərilmişdir ki, komissiya tapşırıq verilmişdir və Səhiyyə Nazirliyinə. O korpus Sabunçu rayonunda bir 5 milyonda büdcədən vəsait ayrılıb, o xəstəxana köçməlidir, artıq başqa bir yerə, yeni bir binaya və nəzərdə tutub may ayında o işlərin başa çatması. Və may ayında o xəstəxanı tamamilə köçməlidir yeni bir binaya, bir müasir tələblərə cavab verən o xəstəliklər müalicəsinə əlaqədar yeni bir binaya. O ki, qaldı o bina, o sahə necə olasıdır, nə tər olasıdır, elə o barədə sözün doğrusu yəqin ki, göcəndən sonra o böyük sahədir, orada çoxlu sayda yaşıllıqlar var. Bir neçə, üçdür ya dörddə olmuşam mən yerində. İki mərtəbəli korpuslardır, amma belə də uyğunlaşmış bir şeydir. Yəni, orada bir fundamental, bir tarixi bir şey yoxdur. İndi necə məsləhət görürlər, orada kimisə yerləşdirmək elə bilirəm. Bunun Cənab Prezidentin və Əmlak Komitəsinin təhlifi ilə baxılasıdır. Sonra bu arada biz məlumat verəcəyik. Abid müəllim, indi bir halda ki, köçürmələrdən, yerləşdirmələrdən, yer dəyişmələrdən danışırıq. Məktəbdən uzaqlaşmadan istəyirəm bu qəzalı evlərlə bağlı soruşum. Müxtəlif yerlərdə var belə ərazilər və bildiyim qədər bu yaxınlarda yenə də bir üçə yaxın... Doğru, doğru buyurursunuz. Bizdə Nizami rayonunda 100 yataqxana var idi. O yataqxanada 116 ailə yaşayırdı. Onlardan yarı-bayarı qaçqın, yarısı da daimi sakinlər yaşayır. O birisi 216 ailə, Sumqayıtda yataqxanı idi. Bir də bu zıxda 8 bloklu, 5 mərtəbəli evdir. O 5 mərtəbəli evin 2 bloku tam yararsızdır. Yəni, onu möhkəmləndirmək, mütəxəssislərin rəyinə görə, Fövqəladə Hallar Nazirinin rəyinə görə qeyri-mümkündür. Ona görə biz o iki bloku sökməli idik. Orada da 30 ailə yaşayırdı. Və 6 blok amma möhkəmləndirməli idi. Çox ciddi sürüşmə zonasına düşüb o ev. Cənab Prezidentin göstərişinə uyğun olaraq, deməli, Zıx qəsəbəsinə o 6 blokdan bir hissəsini neft şirkəti
O vaxtı ilə neft şirkəti tikib bu binanı, yaşayış binası. Bir hissəsini təmirinə, təmirinə yox, daha doğrusu möhkəmləndirilməsinə neft şirkətinin vəsait hesabına həyata keçirildi. O bir hissəsi Fövqəladlar Nazirliyi, yəni 6 blok və mayda qurtarasıdır tamamilə. O adamlar bu dəqiqə kirayədə yaşayırlar, 6 blokun adamları. Hacı da haradasa 90-a yaxın ailə. Bunlar görürlər mayda öz yerlərinə, inşallah mayda qurtarmalıyıq, mayda və iyonda. Amma iki blok bu dəqiqə sökülür, amma çox qəzalı olduğuna görə yavaş-yavaş sökülür ki, bir xata olmasın, bir təhlükəsizi təmin etmək məqsədi ilə. 30 nəfərə də vəsait ayrılıb, onlar metr kvadrat hesabına, yaşadığı mənzilin metr kvadrat hesabına vəsait ayrılıb, və onlar artıq o vəsaitlə, vəsait ödənilib hər bir vətəndaşa, özlərinə gedib ev alıb yaşamalıdırlar. Yəni, oraya qayıtmaq məsələsi yoxdur. O ki, qaldı istər Sumqayıt, istər Nizami rayonunda həqiqətən çox acınacaqlı bir vəziyyət idi. Ümumiyyətlə, var hələ belə bir neçə bizdə növbədə qəzalı, ciddi qəzalı, hansı ki, hər an bir xata çıxa bilər. Amma bunlar doğrudan, mən şəkillərə baxanda adamı qorxu basır ki, insanlar orada necə yaşayır. Nəyəsə, şükür Allaha ki, biz bu cəmadı da o ehtiyat fondundan, hökumətin ehtiyat fondundan 14 milyondan biraz çox vəsait ayrıldı. Hər istər Sumqayıta, istər Nizami rayonuna və Zıxdakının bir hissəsi və bu adamlar köçürüldü və artıq bu evlər sökülüb qurtarmaq üzrədir. Yəni ən xatalı, ciddi xatalı, qorxulu sözün doğrusunu desəm, qorxulu obyektləri idi. Ki hər an qorxu içində mən şəxsən özümü hiss edirdim ki, Allah eləməsin bir cüzi yer tərpənmə oldusa bu evlərdə inanmırdım ki mən bir hadisə üz vermiş olsa oradan sağ adam çıxa bilər. Elə bir vəziyyətdir. Şimdi şükür Allaha cənab prezident bu işə qoşuldu, tapşırığını verdi, rəsmi surətdə tezləşdirdi və camadı köçürdə bildi. Amma sözün doğrusunu deyəcəm, o cürə qəzalı obyektlər hələn vardır. Nə mənada? Misal üçün götürsək, bu yəqin ki, eşitməmiş, bilməmiş olmazsınız. Bakıda 30-cu illərdə, 35-ci illərdə o Finsk evlər deyirdilər, Finsk evlər. Onlar o Nizami rayonunda var, Sabunçu rayonunda var, Qaradağ rayonunda var. Bunlar təxmini olaraq 25 ilə 30 ilə tikilmiş evlər idi. İndi baxır, bir artıq 70-80 ildir. Onlar çox ciddi vəziyyətdədir. Onların da yığışmalı bir yeri yoxdur. Onlar mütləq sökülməlidir. Bundan başqa da qəzalı evlər, sürüşmə zonalarında, xüsusən ayrı-ayrı bizim rayonlarda, Abşerona demək istəyirəm. Hələn var o cürə. Və Sovet dönəmində tikilən bir neçə, istər yataqan olsun, istər yaşayış evi olsun, hansılar ki, o kimin balansında olub, o müəssisələr bugün yoxdur. Ya sadəcə nazirliyi yoxdur, ya onlar elə olduğu kimi də verilib aidiyyətli rayonların balansına. Yəqin ki, bu yaxınlarda, bu il ərzində o layihələrə də baxılasıdır. Rəy var, yəni Fövqəladlar Nazirliyinin, ayrı-ayrı icra hakimiyyətlərinin ki, buradan cəmadımızı biz təhlükəsini təmin etmək məqsədi ilə köçürməliyik. Köçürmək deyəndə bunlara kompensasiya ödənilir. Bunlar gedib özlərinə ev tapırlar, ev alırlar, ya tikirlər və bu cürə. Və Bayılda çox ciddi bu müddətdə hadisə baş verdi. Hadisə də ondan ibarətdir ki, hamımız bilirik ki, Bayıl sürüşmə zonasıdır. Orada da bir, necə deyərlər,
bir bayıl yamacında sürüşme zona yoxdur. Bunun dört tərəfi də, beş tərəfi də sürüşmə zonası. Nə üçün mən bunu belə deyirəm? 2 il yarım, 3 il bundan qabağa biz Ekologiya Nazirliyinə, Nazirlər Kabineti və Fövqəladə Hallar Nazirliyinə tapşırıldı ki, birinci növbədə Abşeron rayonu, daha doğrusu Abşeron, ikinci də Azərbaycanın digər rayonlarında sürüşmə zonalarının müəyyən etsinlər, xəritəsini keçsinlər, koordinasiyasını yazsınlar ki, biz aidiyyət üzrə qərar çıxardıq Nazirlər Kabineti ki, burada ev tikmək yaxud da başqa cür binalar tikmək olmaz. Və belə də oldu, istər Abşeron, istər Azərbaycanın digər bölgələri, ümumiyyətlə Azərbaycan üzrə xəritə hazırlandı və Nazirlər Kabinetinin xəritəsi çıxarıldı. Ki, bəs burada bu, yəni, konkret göstərilib. Amma Bayılda orada 98 ev yığışlıq yerində doğrudan çox bir acınacaqlı bir vəziyyət yaranmışdır. Bugünə qədər mən görməmişdim Azərbaycanda, harada ki, bir sürüşmə zonasında Mingəçevirdən başqa dərinliyi 30 metrə, 25 metrə, o yarğanlar. Yarğanın ənliliyi 1 metrəyəcən, 80 santimetrəyəcən. Yəni belə ciddi sürətdə və hər an belə bir qorxu gözlənilirdi. Bu yerində olduq Fövqəladə Hallar Nazirliyinin, Ekologiya Nazirliyinin, şəhər, rayon, Sabah rayon icra başçılarının iştirakı ilə və biz belə qərara gəldik ki, daha doğrusu mən belə məsləhət gördüm və rəsmiləşdirdim bu məsələni, məsləhətləşdim və göstəriş verildi şəhər icra hakimiyyətində və sabir icra. 98-98-i də 2 gün ərzində köçürülməlidir. Və Nazirlər Kabineti Ehtiyat Fondundan biz o cəmaata ilin axına qədər kiraya pulu verdik ki, cəmaatı köçürsünlər. Və belə də oldu, 2 gün ərzində operativ olaraq 98 nəfər ailə daha doğrusu köçürüldü. Əgər o 98 ailə köçürülməsiydi, Şahim Əlim, 6 ailənin haradasa səhv etmirəmsə 35 nəfərdir. Bunları 2 gündən sonra bu 6 ev, 4 ev tamamilə getdi yerin altına. Yəni, əgər bizim köçürməsiydik, bunlar belə bir bizi bir faciə gözləyirdi. 2 ev amma bir gündən sonra dağıldı. Amma batmadı da beləcə. Yəni, praktik olaraq belə vaxtında cəmaatı köçürməyimizlə əlaqədar filan qədər 35-ə yaxın insanın xilas edə bildiyi, mən belə bunu tam məsuliyyətlə deyirəm. Və bugün bu insanlar yaşayır hələlik kirayədə. Ancaq o 6 ailə hansı ki artıq evi uçub, dağılıb, o necə də bərpa etmək qeyri-mümkündür. Və yəqin ki də belə nəticə verəsi çıxasıdır ki, orada bərpa etməyə də ehtiyac yoxdur, orada sürüşmə zonası olduğuna görə. O 6 evin ailəsinin üzvlərinə kompensasiya ödənilib, yenə də hökumətin ehtiyat fondundan artıq onlara vəsait ödənilib, onlar özlərinə ev tapıb, haradasa yaşamaq olurlar. O bizlərin qərarı, nəzərə alaraq ki, qalır 92 ev, 92 evin böyük məbləğ tələb edir, sözsüz. İndi araşdırmalar gedir. Yəqin ki, qısa müddətdə bir qərara gələcək aidiyyətli qurumlarla birlikdə şəhər, rayon, Fövqəladə Hallar, ekologiya nə etməli? Onların oraya qayıtması mənim şəxsi fikrimə görə qeyri-mümkündür. Və digər sürüşmə zonaları da var. Onlara da tədbirlər görülür, amma təəssüf olsun ki, bu il bu sürüşmə zonalarında hərəkət biraz ciddiləşib. Bu qışda biraz yağış oldu, ona görə yəqin ki, sürüşmə zonası haqqında bunu deyə bilərəm. O ki, qaldı yerdə qalan qəzalı obyektlər artıq biz danışmışıq aidiyyətli qurumlarla, nazirliklərlə bir qısa müddət ərzində, 10 gün ərzində biz ən xatalı, ən qorxu gözlənilən obyektləri o təyinatından asılı olmalı. İstər yaşayış, istər məktəb, istər baxca
Harada ki insan talihi həll olunur. Biz onları son variantını, son cədələr durumunu yoxlayıb təklif edəcəyik birlikdə hamımız nə etməli bu evlərlə, yaxud da ki, bu binalarla nə etməli. Bu deyən ki, maksimum 10 gün, 2 həftə ərzində biz bunu elə bilirəm, başa çatdırmalıyıq. Abid müəllim, bu sürüşmə zonasının fəsadları ilə bağlı deyildir ki, dövlət bayrağı meydanındakı bu dəyişikliklər, bayrağın köçürülməsi. Yox, yox, yox. Tamam, bayağı başqa formada. Orada tamamilə başqa şey. Bu Savetskinin axırı necə oldu? Bu bitdi layihə, bitmədi layihə. Yox, yox, yox. Yəni ki, orada müəyyən işlər görülürdü mənim yadımda. Yox, yox, yox. Məsələn, sona qədər bəlli deyil ki, orada nə olacaq? Yox, mən deyim, yox, hər şey bəllidir. Nə üçün? Yol tikilir. Eləmədi, yol da tikilir bir hissəsi. Ancaq bu ilin büdcəsində investisiya proqramında nəzərdə tutulub lazımı vəsait bu sökündürün davam olunması. 2500-ə yaxın ev sökülmək nəzərdə tutulur bu il və gələn il. Ya nə məsələdir deyim, o kökülmə hasad məsələdə öyl 2500 evi. Buna görə hazırlıq işi gedir, araşdırmalar aparılır. Yəqin ki, aprelin sonuna qədər ya may ayın əvvəlində konkret olaraq başlanılmasıdır. Ancaq yenə də deyirəm, orada yalnız yol, yaşıllıq, parkın salınmasına söhbət gedir. Başqa tikirlərdən söhbət gedə bilməz. İndi ola bilsin ki, misal üçün, park da salındı, yol da salındı, amma yolun o bir tərəfi baxanda biz bütün Savetski harada başlayır, harada qutar, hamı bilir. Elə mi elə deyil? Evet. Biz bu kilometrlərlə bu tip evlər tikilib. Yəni, dərinliyini demək istəyirəm, ya uzunluğunu demək istəyirəm. Yəqin ki, orada nəsə nəzərə almaq olar, o barədə hələ elə bir söhbət olmayıb. Buna görə də mənə işinə deyirəm. Mən bir mənalı bilirəm ki, bilavasitə prezidentimizin göstərişidir. Yalnız yolların yaxşılaşdırılması. Orada hələ yollar başa çatmayıb. Bir hissəsi tikilib. Hələ bəzilərdə sökülməyib də. Bəzilərdə sökülməyib. Var, bu il başlayırsa, may ayında deyildim ki, indi hazırlıq işi gedir. Yasamal rayon icra hakimiyyət tərəfindən, Maliyyə Nazirliyi tərəfindən və yəqin ki, elə bilirəm ki, aprelin sonunda ya mayın əvvəlində başlayacaqdır sökündükləri. Abid müəllim, bir söz var, deyir, gözünə qatı bir şey də soruşum. Bu Papanin də sökülməsindən söhbət gedirdi. Papanin, bu hərbi qospital tərəf, o tərəflər. Orada metro stansiyası tikilir. Orada biz hələ 3 il bundan qabağa hərəkəti saxladıq. Və orada hospitalın qarşısında, yəqin ki, əgər o məhəlləni bilirsə, yolun sağında da hərbi hospital, solunda da var. Biz orada metro stansiyası artıq tikilir və elə bilirəm ki, mümkün olsa bu ilin sonuna o metro stansiyası qurtara bilər. İndi hələli biraz kədini keçirəm dəqiq deməyə. Bir neçə məsələ var, o həll olunasıdır inşallah, əminəm ki, qutarmaq olar və o istər şəhərdə hərəkəti asanlaşdırırsınız. Çünki bütün o yol bağlıdır və orada problemlər əmələ gəlir. Hospitala girmək, çıxmaq orada. Amma hələlik oranın söküntü məsələsi nəzərə alınmayıb. Sökülüb 97-dir ya 94 ev metronu orada yerləşdirmək məqsədi ilə. Aydındır. Pilot layihələrdən də danışaq. Məsələn, pilot layihəsi bilirsiniz. Nəsimi rayonunda var, mən bildiyim. Yox, mən bu dəqiqə deyim sizə, ümumi məlumat deyim sizə. Bu pilot layihəsinin təşəbbüsü də, tapşırığı da cənab prezidentdən başlayır. Bilavasitə tapşırıq mənə verdi cənab prezident ki, Sabunçu rayonuna get, bax, gör nə etmək lazımdır bu qəzalı layihələr və mənə məlumat ver. Mən də həmən getdim Sabunçu icra bax. Nədən başladığını deyim, tarixi demək istəyirəm. Getdim, bildim nə istəyir. Yəni, icra başçısı nəzərə alaraq ki, pilot layihəsinin mahiyyətindən ibarətdir ki, bu dövlət büdcəsindən yox, özəl sektorun hesabına, yəni iş adamlarının hesabına tikiləsi obyektlərdən, bu qəzalı obyektlər.
Bu qəzalı obyektlər tükənd ola bilər, bir kiçik, balaca, formalaşmış bir obyektlər də ola bilər. Və birinci növbədə yaşayış obyektləri. Yaşayış obyektləri. Orada prinsip nədən ibarət? Orada yaşayanlar iki cürə məsələ səll oluna bilər. O, vətəndaşların istəyindən asılı olaraq. Birinci, vəsait alır, gedir. Kompensasiyası. Gedir haradasa, ya ev alır, ya evi var, ya ev tikdirir. İkinci variant, onu kiraya yerləşdirir, sahib, o binanın tikəsi adam, kimsə iş adamı. Onu kiraya pulunu verir və garantiya verir ki, 2 il ərzində mən bu binanı tikəcəyəm və sən filan mərtəbədə, ikinci mərtəbədə, ya birinci mərtəbədə, ya beşdə, ya harada evin budur sahəsi plus 20% çox bugün yaşadığından kiraya pulunu da ödəyir, sonra bu ev tükəndən sonra bu adam qayıdır yerinə. Və bu, ona görə də belə bir, orada bəzi məsələləri bürokratiyasız, yəni qısa operativini həll etmək məqsədi ilə mən cənab prezidentə bir müraciət etdim. O razılaşdı. Ondan sonra biz Nazirlər Kabinetinin qərarını çıxardıq. Cənab prezidentin göstərişinə uyğun olaraq. Və belə də başladı Sabunçu. Və heç bir il keçmədi. Birinci obyekt, mən o binanı görmüşdüm, orada insanlar hansı şəraitdə yaşayır. 1895-ci ildə tikilmiş bir yataqxanada yaşayırdı. O vaxt Nobelin adamları tikmişdi o yataqxananı. Dəhşətli bir şeydir. O yataqxana da baxırdı 100 ildən çox, 120-130 ilə yaxın. Çox qəzalı bir vəziyyətdə. Və insanlar gecə-gündüz dua edirdilər ki, və etdilər də. Və oradan başladı və sonra göstəriş gəldi ki, bəs o birisi rayonlara da, Bakının. Bizi yalnız Abşerona ehtiyac olmadığı üçün, bir də Pirallaha ehtiyac olmadığı üçün yerdə bütün rayonlara belə bir səlahiyyət verildi və proqram tərtib olundu. Prezident aparatından məruz olundu ki, 2-3 il ərzində nə olasıdır və biz də bilirik ki, hansı rayonda nə qədər ev tikilməlidir, nə qədər sökülməlidir. Və artıq yüzlərlə evlər sökülüb, binalar və insanlar köçürülüb və evlər tikilir. Orada sözsüz ki, elə belə hasant məsələ deyil. Nə mənada hasant məsələ deyil? İndi hesab edir. Elə belə demək ki, mən bunu söhdüm, bunu tikdim. Burada ciddi problemlər yaran. İndi baxır, hansı bir məhəlləni götürək. O məhəllədə yaşayırdı 100 ailə. İndi yaşayırsa 500 ailə. Təsəvvür edir, mən bir sadə dildə danışıram. O 500 ailə o məhəlləyə gələn kommunikasiyalar, İstər suyu olsun, qaz olsun, kanalizasiya olsun, elektrik xətt olsun. Bunlar hesablanıb 100 ailəyə. İndi amma 500 ailə üçün kommunikasiyalar dəyişilməlidir. Söhbət bir obyektdən, bir məhəllədən, balaca bir məhəllədən gəlir. Və belə bir problemlər bütün harda pilot layihəsini əhatə edir, orada rastlaşır. Yəni, bu çox ciddi problemdir. Və bunları da o kommunikasiyaların, belə problemlə məsələlərin, o iş adamlarının üstünə də atmaq nə qədər məqsədə uyğun o mənim fikrimcə düzgün deyil. Biz çalışır prezidentin göstərişinə görə ki, bunların işini asanlaşdırmaq üçün bu adam xeyir görməli də, xeyirsiz. Və orada sözsüz ki, indi böyük templə bu işlər görülür. Əvvələ mən onu demək istərdim ki, indi baxır, minlərlə, bir neçə min insan işlə təmin olunub uzun müddət. Yalnız inşaatdan söhbət getməli deyil. Qəzalı obyektlərdən bizim yəni hökumətin, insanlarımızın, vətəndaşlarımızın canı qurtarır. Bir normal şəraitdə evdə yaşayasınlar. Bu iki. Plus şəhərin istər görkəmi deyim, istər gözəlliyi deyim, istər təmizliyi deyim tərəfdən baxanda bir var bir mərtəbəli bir daxma götürək Sovetskində. Niyə uzaq gedirik? Hesab edir ki, Sovetskini sökürük, amma tikirik 18 ya 16 mərtəbəli bina. Necə binalar tikirlər, göz qarşısında. Elə mi nədir? Gözə oxşayan da binalar tikirir, düzünü danırsa. Ona görə ki, hər bir layihəyə bilavasitə razılaşdırılmalıdır. Yəni, mən istədiyim sadələşmiş variant ola bilməz. Bina şəhərimizin arxitekturuna uyğun olmalıdır. Bilavasitə. Özü tərəfindən baxılır, bu çox ciddiməz. Ona görə də yaraşıqlı binalar tikilir, keyfiyyətlə.
Buna görə də eyni zamanda bu sənaye, inşaatla əlaqədar, inşaat materialları, istər sement olsun, istər armaturası olsun, polad olsun, istər kərpici, nə bilim, pesoqu, qumu, ayrı-ayrı keramika materialları, hər bir material. Bu bütün müəssisələr işləyir, hesab edir. Milyonlarla istər dövlət büdcəsinə, istər başqa fondlara, istər insanlarımız işlə məşğuldur, ailələrini normal şəraitdə dolandırırlar. Bu çox çox yerdə belə bir şey yoxdur. Çox ölkələrdə demək istəyirəm ki, belə bir qəzalı evləri versinlər özəl sektorə. Və onu da deyim sizə, yəqin ki, Fövqəladə Hallar Nazirinin təşəbbüsü ilə mikrorayon, pilot olaraq birinci mikrorayon, yəqin ki, indi hazırlıq işləri gedir. Gələn ildən bunlar istəyirlər başlasınlar. O da çox gözəl, 5 mərtəbəli evlər. Onlar da 60-50-ci illərdə, 60-cı illərdə tikilmiş binalardır. Köhnə nümdaş binalardır mısın? Onlar da beton evlərdir. Onlar da sökülüb tikiləsidir, bir müasir tələblərə cavab verən evlər. Mən şəxsən çox sevinirəm belə təşəbbüslərə, ayrı-ayrı vətəndaşlarımız tərəfindən, ayrı-ayrı qurumlar tərəfimizdən. Çünki bu beton evlərdən cəmadımızın canı qurtarsın, çünki başdan ayağa bunlar xatadır. Xata nə mənada xatadır? İstər sağlamlığa da ziyan vurur. İstər sağlamlığa qarşı. Çünki orada o izolyasiya məsələsi və s. orada çoxlu narüşenyalarla dikilib. Mən bir layihə haqqında da istərdim deyən biləsiniz siz. Bilavasitə Mehriban xanımın göstərişi ilə, təşəbbüsü ilə heç bir ölkədə olmayan bir iş həyata keçirilir. Bizdə bu yəni anasız, atasız, tam yetim uşaqlar bunlar internetdə yaşayırlar, internet. Və orada da oxuyurlar. Qurtarandan sonra bunlar qalır, məktəbi qurtardı, 10-cu sinif, 11-ci. Allahın ümidinə. Qalır Allahın ümidinə. Amma bunları mənzillə təmin etməlidir rayon icra hakimiyyətləri. Bunlar yüzlərlə adamdır, bir nəfər deyil, iki nəfər deyil. Bugünə 2500-dür, çalışır, mən bilirəm. Nəfərdir. Rayon icra hakimiyyətlərində elə imkan yoxdur, Bakını götürək ki, 100 nəfərə, ya 50 nəfərə yataqxana versin, ya yaşayış evi versin. Buna görə belə bir təşəbbüs göstərdi. Mehriban xanım, biz də belə bir qərar hazırladıq, yer ayırdıq. 2 dənə artıq tikilib, istifadəyə verilib. Öncə deyirlər o, türklər deyirik, anadları təhsil. Yəni, gir yaşa, bu həqiqətən də belədir. Kimisə gedib baxa bilər, çox gözəl, yüksək keyfiyyətlə. Haradadır bu? Bu, Abşeron rayonunda. Üçüncüsünü iyun ayında inşallah təhsil veriləsidir. Və dördüncüsü də başlayır. İnanınız mənə, əvvəla orada elə bir layihə həyata keçirilir ki, bir də deyirəm, göstərişin uğun olaraq Mermihan. Orada elə orada olanlar da elə maksimum çalışırıq ki, orada elə bir yer yaradaq ki, orada işləyə bilsinlər. Yeməkxanası, bufeti, nə bilim, dükanları ki, yuxarıda yaşayanlar düşünürlər aşağıda bir 30-35 nəfər üçün artıq iş yeri yaranıb yaşadığı yerdə. Bu az məsələ deyil. Və bir blok qız üçün, bir blok oğlan üçün. Və artıq 35 evlənilib, uşaqlar da var, ülkələrində sözsüz. İndi dördüncüsünü başlayırıq, başlamalıyıq. Vəsait ayrılıb ehtiyat fondundan, hökumətin. Bunu mən çox istərdim ki, geçsinlər, görsünlər. Çünki heç bir ölkədə olmayan bir təşəbbüsdür, heç bir dövlətdə. Bir laboratoriya da var idi, referens laboratoriyası və mən bildiyimə görə bu layihənin inşasına, icrasına 90 milyon Amerika Birləşmiş Ştatları dolları vəsait verilmişdir. Zəhmət olmasın. Amerika Birləşmiş Ştatları şəhərdə, Bakıda, Səhiyyə Nazirliyi və Kəndər Nazirliyi bir laboratoriya binası. Layihənin qiyməti ümumiyyətlə 50 milyon dollar layihə işləridir, layihənin hazırlanması və avadanlığın qiymətidir.
50 milyon tam quyruğu ilə 51 də 52-dir. Bunu Amerika Birləşmiş Ştatları grant olaraq təqdim edir. Yerdə qalan o layihənin qiyməti hardasa Azərbaycan tərəfi, Azərbaycan hökuməti hesabına tikilməlidir. Və o kadrların hazırlanması Amerika Birləşmiş Ştatları tərəfindən həyata keçirilir, yəni orada çalışası. Orada iki sahəni əhatə edir. İnsanlar üçün, kənd heyvanları üçün, yəni heyvandarlıq üçün, heyvanların xəstəliyinə qarşı. Bu bina demək olar ki, hazırdır, son hazırlıq işləri gedir. İndi bu ayın sonuna artıq Amerikadan gəlir bir, necə deyərlər, nümayəndə heyəti ki, bunlar yoxlamağa bizim gördüyümüz işləri. Nə mənada yoxlamağa? Hazırlıq üçün və kadr ilə təminat məsələsinə baxılasıdır. Buna görə də bu çox ölkəmiz üçün, insanlarımız üçün, istəkin təsərrüfat üçün, maldarlıq üçün çox əhəmiyyətli bir laboratoriya. Nəyəcə? Bu laboratoriyanın əhəmiyyəti nədən ibarətdir? Demə, acil, ölkədə hansısa bir xəstəlik baş vermiş olsa, misal üçün, mənim yadıma düşür, 10 il bundan qabağa, ya 9 il bundan qabağa, dedilər ki, quş qripidir nədir? Hə, var idi belə bir şey. Biz, misal, adı bir analiz götürməkdən önce bir konteyner tapa bilmədik İngiltərədən. Bizə kömək elədilər, gətirdilər, o analizləri qoyduq, oraya yolladıq. Avropada bunu analiz edirlər, bir ay sonra göndərdilər, yoxsa biz bilmirdik neyiniyə. Yəni, istək kənd tərəfinin nazirliyi, istək mütəxəssislər bilmirdi, var ya, yox, çünki bizdə belə bir şey, nə laboratoriya var, nə bir şey var. Buna görə də, yəni, hər cür xəstəlik yayılır, bilir. Amma belə bir şeydir ki, burada istənilən, istər insanlar üçün, istər kənd tərəfinin nazirliyi üçün, orada mütəxəssislər də hazırlanır, Amerikada oxuyublar, hazırlanıb gətirib artıq otururlar və o bizim ölkəmiz üçün, insanların sağlamlığı üçün, Səhiyyə Nazirliyi üçün, hər bir vətəndaş üçün ən əhəmiyyətli. Və mən həmişə bunlar gələndə görüşürük, o binanın əhəmiyyəti çox böyükdür, çox ölkələrdə belə bir şey yoxdur. Və nəhayət sonuncu sualıma vermək istəyirəm, Abid müəllim. 2-3 il bundan qabaq sizinlə söhbət eləyəndə bu barədə danışmışdıq. Hətta mənim yadımdadır ki, Bakının ənənəvi tıxac problemi aradan qaldırması üçün şəhərin girəcəyində müəyyən yerlər düzəldilməli idi, rayondan gələn maşınlar orada dayanmalı idi, hətta otel infrastrukturu yaranmalı idi, ondan sonra onlar avtobuslar Bakıya gətirməli idi və deyəsəm, bir şey çıxmadı bu. Yox, nə üçün? Avropa oyunları vaxtı. Bilavasitə bir şəhərə biz axı deyirik ki, rayondan gələn maşınlar axşamlar buraxılsın. Belə bir komissiya qərar çıxarmışdı, məsləhətləşib. Çünki bunlar şəhərində nə hərəkəti bilirlər, nə qaydalar bilirlər. Birinci növbədə söhbət yük maşınlarından gedir. Və digər maşınlar. Ona görə də bunlar harada saxlamaq olar? Yer yox. Biz istər şimaldan gələn, yəni Quba tərəfdən gələn maşınlar üçün yer ayrıldı. Orada lazımi şərait yaradıldı və cənub tərəfdən gələn, yəni istər Lənkəran, Şirvan və s. Şıxıvdan biraz aşağı geçsəniz, yolun solunda bir böyük sahə götürülüb, tikilib, verilib Daxili İşlər Nazirinin sənəcamına, həm orada, həm burada. Orada necədir vəziyyət? Qayda qanunu bilmir, saxlanılır orada, axşam buraxılır. Və bunun biz gündə də məlumat alırıq. Dövlət yol polisinə, orada nə qədər maşın saxlanılır, nə qədər yük maşını, nə qədər oranın böyük köməyi oldu. Formula 1 yarışlarda növbəti dəfə gəlir, yəqin hansısa tədbirlər görüləcək, oxşar. Sözsüz, sözsüz. Formula 1 yarışlarında şəhərdə necə biz əvvəlki oyunlarda, əvvəlki formulada biz eləmişdir bir, necə deyərlər, bir qrupa, koordinasiya qrupası şəhərdə nəqliyyatı nəzarət üçün. O da tapşırılıb Bakı şəhər üzrə nəqliyyat agentliyinə, o rəhbərliyə dəstədir. Amma ora, o qrupaya daxildir şəhər icra hakimiyyətinin məsul işçiləri, dövlət yol polisinin məsul işçiləri. Onlar otururlar və zəhlər gözləyirlər və şəhərdə də nəzarət nümayəndələri ilə. Ki, harada bir problem çıxmış olsa, istər avtobusdan, istər digər
növ nəsə bir şey bir hər şey ola bilərdi. Şəhərdir böyük. Ha, koordinasiya onlar tərəfindən həyata keçiriləcəkdir və biz də sözsüz ki, nəzarət edəcəyik, lazımi köməkliyi göstərməyə. Nə bizim borcumuzdur, bu bizim işimizdir. Təşəkkürəm Abid müəllim. Sağ olun. Həmişəki kimi gümrahsız. Çox sağ olun. Özünüzdə müğayət olun. Çox sağ olun. Elə belə də işgüzar, sizi ilə görüşlərinizə ümid edirəm. Mən də sizə arzulayıram, sizin kanalınızı arzulayıram. Uğurlar həmişə. Sağ olun.